2019-cu il üçün nəzərdə tutulan epizootiya əleyhinə profilaktik və diaqnostik tədbirlər Göygöldə də həyata keçirilir. Rayon Baytarlıq İdarəsi tərəfindən 21 min baş iri buynuzlu, 163 min xırda buynuzlu və 1800 baş tək dırnaqlı heyvan qarayara, dabaq, liptospiroz, brusilyoz, nadulyar dermatit, 3500 sahiblik quduzluq, eləcə də 500 mindən çox ev quşu Newcastle xəstəliyinə qarşı peyvənd edilir. Profilaktik tədbirlərin vaxtında həyata keçirilməsi üçün baytar həkimlər vaksinlər, geyim vasitələri və baytarlıq ləvazimatları ilə təmin olunub. Vaksinlərin saxlanılması və daşınmasında soyuq zincir prinsipinə əməl olunur. Qabaqlayıcı tədbirlər nəticəsində rayonda epizootik vəziyyət sabitdir. Bu tədbirlər yanvar ayının sonuna dək başa çatdırılacaqdır. Bununla yanaşı təsərrüfatlarda dezinfeksiya və dezinseksiya işləri də görülür. Eyni zamanda baytar mütəxəssislərimiz tərəfindən heyvandarlıqla məşğul olan əhali arasında maarifləndirmə və təbliğat işləri aparılır. Tədbirlər planına əsasən bu tədbirlər tərəfimizdən vaxtı-vaxtında arzulu olaraq həyata keçiriləcəkdir.